Aleykum salam, rahmetullah və bərəkətu. Ənə Rusiya qardaş Xristian hökuməti sayılır, ölkəsim sayılır, yoxsa ateist hökuməti sayılır? Bu məsələdə hansı ki, deyirsən ki, bəziləri var, deyirlər ki, Rusiya Xristian ölkəsi olaraq sayılmır, ateist hökuməti kimi sayılır. Komunist dövründə sistemində bəli, hətta Elməhinin fətvaları var ki, o vaxtlar soruşulub Sovet hökuməti dağılmazdan qabaq oranı Xristian hökuməti olaraq görməyiblər. Rusiyanı Xristian hökuməti olaraq görməyiblər. Çünki, eee, Allahın varlığını inkar edən bir sistem üzərində qurulduğu üçün. Buna da ateizm deyirlər. Ona görə də hökumələri hökumələri də ateizmin hökumundaydı. Yəni Xristan kitab əhline daxil deyillərdi. Əhkamları da şər'i əhkamlardı. Amma indi Sovet hökuməti dağıldıqdan sonra, Sovet hökuməti dağıldıqdan sonra, indi həmin hökumətə qalır mı ateist hökumət olaraq, yoxsa xristian hökumətinə çevrildimi? Bu məsələləri yenidən bence elm məhəlləsindən soruşmaq lazımdır ki, hətta fətvaları bəlli olan. Və Rusiya da olan e, dindarlardan ciddi elm tələbələri, mənca bu məsələyə özləri maraqlanmalıdırlar ki, e, nədir durum deyə. Ştəlik də qardaş o vaxtı ümumiyyətlə kommunist sistemində nəinki Rusiya, o SSR-in himayəsi altında olan, hökümü altında olan bütün hökumətlərdə ümumiyyətlə inanclar hamısı ləğv olunmuşdur. Müsəlmanların diyarlarında da, xristianlarda da və s. kimi məsələ ləğv olunmuşdur. Kilsələr məsələ xarabxanaya çevrilmişdir, məscidlər xarabxanaya çevrilmişdir. Başqa ibadətlər ibadat xanalar hətta batil olsa belə hamsını ləğv eləmişdilər. Sadəcə və sadəcə mərkəzi məscidlər qoymuşdular ki, onlar da sadəcə şəkildə içində məsələn necə xurafili mollalar var idi, İslamı təmsil edən, elə də xurafili keşişlər, məsələ belə deyək, savatsız, cahil, vəbsə şey, inancla əlaqəsi olmayan sadəcə çeşişləri qoymuşdular ki, xristiyan əqidəsi əslı xristen olanları dəfn eləməkdə iştirak eləsinlər. Mollalar tərk olunmuşdu ki, müsəlmanları onlar öləndə götürsünlər. Ona görə də din məhsur qalmışdı nə də ölü öldüsə molla götürməli idi, Quran oxunmalı idi. Yəni Allahın nazil etdiyi bu şəriət kitabı sadəcə insanların zehnində o qalmışdır ki, belə yerlərdə sərf olunmalıdır. Deməli bu sistem, bu ateizm sistemi bütün inancçıların kökünü kəsməkdir. Kökünü kəsməyin üzərindədir. Və bu baxımdan da qısa olaraq, qısa olaraq bu məsələ az öncə qeyd elədim kimidir ki, el məhəllə qaldırılmalıdır ki, məsələ dəyişib, bir dəyişmir. Allahu aləm.